qar burada yaxşı olandı, Rusiyada pis olandı. Demə heç kim də öz xarakterindən və xislətindən imtina etməyə aydın anlaşılır odur ki, hələ hazırlaşmır. Bir bir versiya da var. Düzdür, indi hər versiyanı təərrəlendirmək olar, sübut olmursa, hələ ki nəticə yoxdusa eləməyə olar. Deməli, prezidentin Azərbaycan prezidentinin qələbə paradına getməməsindən də əlaqələnirlər ki, bu da bir mesajdır ə amma indi o ə, o informasiyanı dəqiqləşdirmək mümkün deyil. Amma bir şey də oldu. Orda general çıxış eləyəndə 9 may paradında əsirlərin qalib gəlməsində iştirak edən ölkələrin hamısının adını çəkdi. Bəlkə də hamısını. Bilmirəm amma Azərbaycan adını çəkmədi. Ermənistan, Gürcüstan, Qırğızstan, nə bilim, hamısını bir-bir çəkdi. Ə, Azərbaycan halbu ki, Azərbaycan ə, müharibənin taleyini 60-70% dəyişib neftinə görə. 600 minlərdən çox insanımız gedib orada döyüşməyə. Onun xeylisi itkin düşüb. 130 min e statistikə görə ölüb, şəhid olub. 43, nə bilim, Sovet İttifaq qəhrəmanı oldu. Bu qədər, hələ Bakıya qəhrəman şəhər adı vermək söhbəti də gündəmdə idi bir aralada. Elə yoxdur. Almanlar kimi burada muharibə olmuyor. Halbuki qəhrəmanlıq çəkil döyüşlə deyil. Yəni Azərbaycanın adını çəkməyində bu da bir mesaj ola bilərmi? Bir siz e, öncə gəlin bir şey aydınlaşdıraq. Burda e, real atışma var. İndi adətən e, bir məsələ e, mübahisəli orda. 1-2-nin başlayıb. Məncə düşünürəm ki, yəni Ermənistan tərəfi və Azərbaycan tərəfi rəsmilər istəsələr, yəni xoşniyyət varsa, xoşməram varsa, bunu oturuşda yumşalda bilərlər. Ki, yəni burada bu təxribatı törədən Ermənistan hərbiçiləri deyilsin, Azərbaycan hərbiçiləridir. Məyxut oradakı 5-ci kolonun təmsilçiləri də yoxsa burdakı 5-ci kolonun təmsilçiləri? Mən düşünürəm ki, həm Azərbaycanın, həm də Ermənistanın o, əsrlə müdafiə nazirli sistemdə Rusiyanın kifayət qədər böyük bir şəbəkəsi var, hələ də var. Və bu şəbəkə istənilən vaxtı burda gərginlik yarada bilər, qarşıdurma yarada bilər, yəni təxribat törədə bilər. İndi ümumi rəy də buradakı bu təxribatı Rusiya törədə. Aydınlı. Bəs açığı mənim üçün sual altında olan məsələ budur ki, burada dəyişəndə deyir ki, mən də hesab edirəm ki, elə Ermənistan tərəfi burada başlayıbdı, təxribat Ermənistan tərəfindən başlayıb. Bu daha məntiqidir. Yox, onlar da deyir Azərbaycan. Daha yox, çünki indi hər halda Ermənistan tərəfi, xüsusilə siyasi iradə, siyasi hakimiyyət orda daha az nəzarət edir, rəng ki Azərbaycan. Va. Hər halda Azərbaycan tərəfdə pis yaxşı bir, bir mərkəzləşmiş bir sistem var. Amma Ermənistanda anlaşılandır ki, başlanğıcda ətraf işte, işçi yəni, yanı müdafiə nazirliyi ilə filana nəzarət etmir və ümumiyyətlə Ermənistanın da müdafiə nazirliyində bizdə düzdür son vaxtlar bu 44 günlük döyüşdən sonra bir az əlgəzdirildi. Bizim məsumusa burdakı bir az o, o rus ə, yönümlü adamların bir az fəaliyyəti məhdudlaşdırıldı, ifşa olundular, məhem məhem proseslər getdi. Açığı kənarlaşdırılmadı. Hə, kənarlaşdırılan oldu. Amma Ermənistan ordusunda bu yəni, baş vermir. Yəni paşiyan bildiyim qədər bu gün e, gələndən Yəni Ermənistan müdafiə nazirliyi sistemli müdaxilə edə bilmir. Yəni ordu bütövlükdə Rusiyanın nəzarətindədir, qısası. İndi ola bilər bir nəfər, iki nəfər, üç nəfər dəyişər, dəyişməz, amma bütövlükdə bu Ermənistan Müdafiə Nazirliyi Rusiyanın elə müdafiə nazirliyinin bir e, dəyər ki, hmm, filialıdır. Filialı kimi bəli, dəyər ki, qəbul edə bilər. İndi mənim üçün baxırsınız maraqlı nədir? E, Ermənistan siyasi hakimiyyət də bu təxribatın içindədir, yoxsa yox? Yəni bütün bu məsələlərdə başniy və onun hökuməti də iştirak edir. Yoxsa onlar boyundan qıraqdadılar. Yəni bu Rusiyanın 5-ci kolonudur dəki Ermənistandakı 5-ci kolonnu bu, bunu edir və Paşinyanın da yaxud da siyasi hakimətində iradəsinin ziddini olaraq bunu edir. Yaxud da bu siyasi iradə ilə uzlaşdırılmış formada bu proseslər baş verir. Və Bə, məncə bunu aydınlaşdırmaq lazımdır. E, burada bir ki, şey var. Hə, DND. Və burada vacib məsələlərdən biri nədir? Bir də deyirəm, əgər Ermənistan siyasi hakiməti, yəni Paşinyanın birbaşa da gəlsək istəyi varsa Yəni Azərbaycan tərəfindən bunu oturub aydınlaşdıra bilərlər. Yəni əslində ən azı bu məsələni yəni, konkret baş verən bax o dünəndən bu günə qədər baş verən hadisələri oturub söz ciddi bir araşdırmaq olar, bir komissiya yaratmaq olar, tədqiq etmək olar və təxribatın e, hardan başladığı, kim tərəfindən başladığı, hansı e, məqsədlə başladığını aydınlaşdırmalı. Yəni ən azı orada bir nə, Rusiyanın yaxta başqa bir gücünməkdir Rusiya deyil, başqa bir e, gücə bağlı bir qüvvə var orada, bir təxribatçı var. Azərbaycan Ermənistan arasında sülhün olmasını istəmir. Ümid edirəm Ermənistanda başlan hakimiyyətini devr əsini istəyir filan. Qısası bax bunu oturub aydınlaşdırmaq lazımdır. Eləməyəcəklər. Və bayaq. ikinci bir məsələ. Niyə qədər çox olub eləmir. Avropanın missiyası var Ermənistan ərazisində. İndi bu missiyanın ola bəsən sayı filanı imkanları imkan vermir ki, tamamilə hər şeyi nəzarətdə saxlasın. Yəni Azərbaycan Ermənistan sərhədini 24 saat və bütövlükdən azadə saxlasın. Amma hər halda onların da artıq orada bəlli bir iş qrafiki var. Yəni artıq oturublar orada. Həllə də mən düşünürəm ki, bax burdan bu Avropa İttifaqının da o missiyası, Ermənistan ərazisində olan missiyası onlar da bu məsələnin tədqiqatında ə, aydınlaşdıra bilərlər. Yəni dünyaya necə ki bu gün açıq mesaj verilmir ki, Rusiya Ukrayna işğal edir. Rusiya təcavüzkardır. Hı. Bax eyni məsələ əslində mesaj Cüneq Qafqazda da verilməlidir ki, ə, biz istəyirik ki, Cüneq Qafqazda sülh olsun, bunu Rus istəmir. Yaxud da dəyi ki, ə, nə bilim, dəyi ki Mozambik istəmir. Yəni qısası bu təxribatın da bu sonsuza qədər bunu belə gizlətmək, anonim eləmək, təqsirkarın o birinci kim atdı, birinci kim başladığını ötürətir ötür eləmək mümkün deyil. Yəni bunu, bunu yəni, aydınlaşdırmaq olar. Məncə düşünürəm ki, bunu, bunu pek vasitəsi ilə e, də o zamanı geri qaytarıb baxıb bilmək olar. Burada mən düşünürəm ki, Mən də düşünürəm ki, Azərbaycan-Ermənistan sərhəddi bu və digər formada elə böyük dövlətlərində, bölgə ölkələrində, bəli, o daimi yəqin ki, burada bir nəzarəti var. Elə bu pek sistemi ilə olanır. Bəli, bunu əgər bu siyasi iradə varsa, oturub sadəcə o çox ciddi bir araşdırma edib, e, nə baş verdi, təqsirkar kimdir, bunu kim başlattı, niyə başlattı? Yəni bu məsələləri aydınlaşdırmaq olar və o təqsirliləri cəzalandırmaq olar. Ən azı bir də ay deyirəm. İndi hər halda paşinyan da yəqin ki maraqlıdır ki, Ermənistan Müdafiə Nazirliyinə nəhayət nəzarət eləsin. Yəni e, deməyir ki, güc, e, silah kimin əlindədirsə, e, o da hər şeyə qadirdir. Əgər günləri Ermənistan ordusunun başınına nəzarət edə bilmirsə, onun o hökuməti orada küçsüz, yalançı formal bir şeydir. Amma nəzərə alaq ki, indi bunlar siyasi ritoriyaya qoyurlar. Barış, ə, sülh müqaviləsi imzalamağa razı olduqlarını deyirlər və bunu böyük, bunu dünya deyirlər. Yalnız öz xaqlarını alalla da bilərlər sonsuza. Da, Amma da, bunu Amerika deyirlər, hə? Avropa İttifaqına deyirlər, dünya deyirlər. Və eyni zamanda bu təxribatlar baş verir. Yəni bu, bu mən düşünmürəm ki, bu bu məsələni sonsuza qədər bir daha uzatmaq olar. Nəhayət bir ciddi ortaya bir iradə qoyulmalıdır. Əgər doğrudan da bu, sülh istənilirsə Paxtistanlısa, bax bu təxribatların qarşısı alınmalıdır. Bu təxribatları törədən güc şəbəkə ifşa olunmalıdır və bunun qarşısı alınmalıdır. Yox, e, görüntü yaradacaq ki, biz sülh istəyirik, amma gerçəkdə təxribatlar olacaq e, və burdakı o vasitəçi dövlətlərin də səyləri, falanları indi Amerika bir həftə apardığı yerə gəlin burada danışın. İndi Avropa İttifaqı təzədən dövrüyə girib ki, ya, gəlin burada söhbət edəyin. Yəni həm də onları da pis vəziyyətdə qoymaqdır. Onları hə, da günün vəziyyətində hə, salam. Ha, hə, o barədə də ayrıca danışacağıq. Dəyərliz izləyicilər, yəqin ki, hamınız bilirsiniz, amma bilməyənlər üçün MP dünən axşam saatlarından Basar keçəli rayonunun Zot kəndindən birz bəzi mövqelərimiz atəşə tutulub. İlk öncə məlumat yayıldı ki, bir snayperlə bir nəfərimiz Mahmutlu Müslim adında bir əskərimiz yaralanıb, başından ağırdı vəziyyəti bildiyimiz qədər komadadır. Bir də sonralar bu gün günorta saatlarında dəyişdik ki, Orxan Novruz Əlizadə adı bir əskərimiz də şəhid olub. Əli bəy başsalıq verdi. Mən də bütün xalqımıza, ailəsinə, yaxınlarına səbir diləyirəm. Mütləq onların da qisası alınacaq. Əli bəy deyirsiz paşinyan ola. Paşinyana dərhal sual verdilər bu təxribatla bağlı. Bu mayın 14-dən 14 təyin olunmuş görüşü yəni ərtəliyə bilərmi, təxirə sala bilərmi dedi yox, bu görüş baş tutacaq. Ə üstəlik də o bir neçə gün öncə, təxminən bir həftə öncə dedi ki, ümid eləyirəm ki, iyunun 1-də qədər sülh müqaviləsini Azərbaycanla bağlayacaq. İndi burada alt qatlarında bir məsələ də var ki, bizə təzyiqələr var. Yəni bu oldu, amma biz yenə də öz kursumuza qalıq. Üstəlik də belə bir razılığa gəlirlər ki, Matron gəlməyəcək. Yəni Macron siz keçən dəfə çox doğru dediniz ki, artıq Fransa hər də var, Almaniya da ona rəqib kimi mütləq o yerdə olur. Yaq da tərsənə Belqiyə, Fransa gəldiyinə görə Almaniya da e, bura gəlmək istəyir. Doğrudan da bu görüşün birində Macron varsa, Azərbaycan tərəfindən də belə bir şots gəlməli idi. Amma şolsun, təsir gücü yəqin ki, daha çox olacağını düşünən Ermənlər bunlara razılaşa bilməyəcək. Nə Macron olacaq, nə şolsu olacaq, elə özümüzünkülər görüşəcək. Ə, ə ora gətirirəm ki, yəni bu ə, deyir baş tutacaq. Paşinyan burada ə, məsuliyyətdən kənarda qaldığını bilinirmi? Düzdür, bu da biabürçülükdür ki, nəzarət eləyə bilmir, təsir altında deyil. Ümiyyətlə bizis indi başa düşürəm böyük dövlətlər var, təzyiqlər var. Heç də hər şey şəffaf baş vermir. Hmm. İctimaiyyət bilmir və s. anlaşılandır. Amma eyni zamanda bu gün Rusiya zaten dünyanın masası üzərindədir. Rusiyanın taleyi, Rusiyanın Ukrayna'da etdikləri. Mən onu ə, bir daha düşünürəm ki, bunu təkrər etməkdə bir fayda var. Rusiya bu gün Ukrayna'da muharbə edir açıq savaş edir. Cənub Qafqazda isə bir diplomatik savaş aparır. Burada təxribatlarla, falanlarla müşayiət olunur. Yəni hər iki cəfədə vurur. Sadəcə orda ə, silahla, ə, burada isə bir formada çalışır ki, mövcudluğunu qorusun. Amerikanın, yaxud Avropa İttifaqının regiona girməsini ağzakallıq etməsinə, moderatorluğuna əngəl olmağa çalışır. Amma bunu ə, çox maraqlısı bilisiz şey, nədir? Bunu hətta dinc üsullarla etmir. Bu nasib sırf diplomatik dəyək e, instrumentlərlə etmir. Burda təxribat yaradır, insanlar ödür. N Nə nədim mənim də ki, vətəndaşım və gənc əskərimiz şəhid olmalıdır. Rusiyanın həm də maraqları var. Zaten Rusiyanın maraqları hər zaman bizə təbii ki, im, qan tökülməklə başa, başa gəlibdir. Amma hər halda bunu mən düşünürəm ki, artıq publik bir müstəviyə çıxartmaq lazımdır. Bu hələ ki BMT var da, dünyada sülhün və təhlükəsizliyinin təminatı olan bir beynəlxalq təşkilat var, hələ də ATƏT var, nə bilim. Yəni bu qurumlar e, burada yüzlərlə, minlərlə insanlar əmək haqqı alır və e, bu insanların, yəni o vergi ödəyicilərinin pulu hesabına orada e, öz həyatını quranlar var. Yəni e, bu qurumlar nə həqiqət bir şey yaramaldı. Və bu qurumlar nəhayət bir birsiz bir, bir soruşmalıdır, bir sorğulamaalıdır. Ona görə də çox vacibdir ki, əslində Azərbaycan-Ermənistan sərhəddinə dedim ki, burada Avropa İttifaqında missiyası var. Azərbaycan əsgərləri var, Ermənistanın da əsgərləri var. Üstəlik də bu gün bəli dünya elədir ki, zaten kosmosdan istənilən dünyanın bölgəsinə 24 saat nəzarət var. Ha. Yəni süni pehlərlə planlanır. Yəni mən düşünürəm ki, bax burada bu təxribatın arxasında kimdir, bu ifşa olunmalıdır. Bidenlaşmalıdır. Bu açıq və təyin gizli təyin göstərən, yəni konkret Rusiyadsa, Rusiya artıq bu gün BMT-nin və yaxud belə deyək, beynəlxalq birliyin hədəfinə gətirilməli ki, Rusiya yalnız Ukrayna-da deyil, Cənub Qafqazda da də ki, tə, tə, təxribatla məşğuldur. Burada da dağıdıcı bir iş görür. Burada da sülhə mane olur, burada da insanların həyatını bitirir. Burada da qan tökülür. Yəni mən hesab edirəm ki, bu məsələdə e, əgər Ermənistan hökuməti və Azərbaycan hökuməti doğrudan da nəhayət bölgəyə sülhün gəlməsini istəyirlərsə, bu təhribatı kim törədir, niyə törədir? Bunu açıq-açıq qoymalıdırlar ortaya. İfşə etməlidir. Ə əks təqdirdə, bax o sülh müqaviləsi başlansın. Bu nəyi dəyişir ki, sər yenə həm təhribatlar baş verəcək də. Yəni bu mexanizmlər burada qaldıqça, bu təhribat törədən ünsürlər Bu indi dediyim ki bu bu dövlətlərin içərisində olan 5-ci kolondur, yoxsa o, o dövlətin idarəçiliyində iştirak edən o siyasi iradənin özü də orada var, yoxdur. Bax bu məsələlər, o bu niyyətlər olduqca, deməli burada daim təxribatlar olacaq, daim burada şəhidlər olacaq və gərginlik olacaqdır. Bax bunun qarşısını almaq üçün bir daha deyirəm, əslində bu məsələlər aydınlaşmalıdır, masaya yatırılmalıdır. Nöşü aldı. Fransa'nın, Almaniya'nın iştiraki ilə vaxtda növdən imtina edilməsi. Yəni konkret olaraq ayın 14-də bunlar, yəni Azərbaycan və Ermənistan dövlət rəhbərləri Bruseldə görüşəcəklər və Avropa İttifaqının dəyək ki, prezidentinin Mişerin moderatorluğu ilə əslində köhnə bir müstəvi idi. İndi sadəcə görünür Amerikadakı görüşdən sonra yenidən bu müstəvi dirildildi, fəallaşdırıldı və yəqin ki, bir təxribatların törədilməsi də əslində bu müstəviləri bir növ nüfuzdan salmaq, nüfuzlaşdırmaq istiqamətində Məsəl olan çəbələrdir ki, yəni mən istəmədiksə siz nə istəyisə edin, burada sülh olmayacaq, barış da olmayacaq. Və dedim ki, hətta sülh müsaadəsi imzalanacaqsa belə, əgər bu təxribatçı qüvvələr varsa hər iki dövlətin o yaxud daha konkretin deyim, Azərbaycan tərəfdə deyə davamlı olaraq təxribatlar yaradacaqlar, münaqişə yaradacaqlar və bu sülh müqaviləsi də belədir işləməyəcək. Budur. Ona görə də mən düşünürəm ki, e, yəni məsələyə çox kompleks və çox fərqli bir e, nihayət onun belə deyək, kökündən e, hər şeyi həll etmək lazımdır. Onun kökünü qazmaq lazımdır. Bu sülhü istəməyən güc kimdir və bu gücün burada hansı mexanizmləri var? mexanizmadan qaldırılmalıdır. O gücün o e, belə deyək də e, reallaşdırma imkanını müəyyən etmək lazımdır və onu ona, onu ləğv etmək lazımdır. O halda ölkəyə bölgəyə sülh gəlir. Və e, bir şey də deyim ki, indi Fransanın, Almaniyanın bu düşünür bu deməli Yunanının birində, bəli, düşünür də, Moldaviyada Avropa ilə təhlükəsizliklə bağlı ümumiyyətlə bir daha doğrusu bir siyasi toplanış olur. Yəni bu artıq ikinci dəfədir bu tədbir təkrarlanır. Yəni həmin tədbirdə Fransanın və ya Almaniyanın dövlət başçılarının bu qeyri-formal tədbirlərdə iştiraki və sairəsi. Mən düşünürəm ki, bu əslində bir dəfə sınaqdan keçirildi və çox uğursuz oldu. Yəni konkret bir dəfə bu Fransa prezidenti Macrona icazə verildi. Sonra o ikinci dəfə Ermənistan tərəfinin israrı ilə o əslində həmin format pozuldu. Ona görə mən düşünürəm ki, indi burda Amerikanı, Rusiyanı başa düşdük. Bunlar indi hələ ki Rus faktiki burada yəni sıxışdırılan gücdür. Amerika isə dünyanın fəulka gücdür. Yəni indi Avropa İttifaqını yeniləmək olar, amma artıq Fransa və başqa dövlətlərin yenidən bu formatə girməsi bizim maraqlarımıza uyğun deyil. Yo, çox maraqlıdır. Ba e, müharibədən az sonra ATİMİS qrupu deyənlər bir qurumu prezident ifşa elədi, yəni lazımsız bir qurum kimi dəyərləndirdi ki, yəni heç bir iş görmür. Tamam, o qurum öz öz nüfşə eliyibdi də zaten. Amma bu gün yenə də görüşər dolur Vaşinqtonda, görüşər dolur Moskvada, ya Sotidə hardasa və Brüsseldə, Fransada. Bəli. Eee, yenə də onlar idarə. Aydındır, bu dünyanın istəyir. dünyanın böyük güc mərkəzləri var. Dünya indi hər zaman demişdir, de, son 200 ildə dünya qərb mərkəzli dünyadır. Yəni dünyanın qərb idarə edir. Hər tərəfdən Avropadan, Amerikadan, dünyəyə dair olunur və bunlar da və Rusiyada var onların yanında. Ona görə ölkə yoxdur. Dünyanın da. bəli, bu böyük gücləri hələ də dünyada sülh və təhlükəsizliyə qarant bizik, yəni real sahib xazinələr bizik demək istəyirlər də. Bu əslində bölgədə baş verən hansı bölgədə olması əsas olmayaraq baş verən bu məsələlərə müdaxilə etmək, müzakirə etmək bir növ o, o dövlətlər üçün bu bir statusdur. Yəni bax burada moderator mənəm. Mən vasitəçi ola bilərəm. Mən sizi bir araya gətirə bilərəm. Və dolayısıyla əslində bunlar o hegemoniyalasını qorumağa çalışırlar. İndi Fransa bu bütün gücüylə çalışır ki, e, desin ki, yox, Amerika var orada, də Britaniya var, nə Rusya var, mən nə varam. Əksinə də artıq onun o dünya ağalığına iddiası aradan qalxır. Və hətta sabah də hakimakronu deyəcəklər ki, bax sənin prezidentinin dövründə artıq Fransa əhəmiyyətini itirdi. Biz bir vaxtı beynəlxalq məsələlərdə iştirak edirdik, güclü bir dövlət idik, falan indi. İndisə onların sayəsində o qədər nüfuzumuzu itirmişik ki, artıq heç kim Fransanın hesablaşmır. Yəni o bir forma da əslində nüfuzunu qorumağa çalışır. Demək istü ki, bax mən beynəlxalq məsələlərdə rol sahibiyəm. Mən burada varam, mən iştirakım şərtdir. Yəni mən də burada bu mübahisələrin həll edilməsində bir beynəlxalq arbiter kimi mövcudam. Yəni əslində bunlar öz nüfuzlarının davasını edirlər. Üstəlik, onların öz aralarında da bir rəqabət var. Yani bugün Fransa ile Almanya'nın, Fransa'nın, Büyük Britanya'nın, hatta Fransa'nın Amerika'nın bile arasında bir rekabet var. Biz görüyoruz zaman zaman her fırsatta, yani Macron mesela, yeri düşündü NATO hücum edir, yeri düşündü Amerika, hatta Çin'den kaydından sonra az qala, ki da bizim, ya, biz niye Abşın yanında durmuşuz, Biz Avrupa İttifakı ayrıca bir güç olmalıq vesaire. Yani bir rəqabət də var burada. Ama eyni zamanda da, e, yani dünya münasibetinde bunlar bir yerdedirler. Birleşik dünyanın bir yerde idare edirlər. Nə əz əzdiklərini əzirlər, nəmiş sifariş etdiklərini edirlər və yaxud da hardasa bir istəyəndə qayda-qanun yaratmaq, ədaləti nəyi etmək, təsis etmək, məsələn konkret bu gün də ki, Ukrayna dəstək verirlər və s.